Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nâsirin ve mu'în ve sallallahu ala seyyidina ve nebiyyina ve âlihi tahirin. Ve lanetullah ala a'dâihim ecmaîn. Min el-âni ilâ liqâ-i yevmiddîn nahmeduhu ve nestaînuh. Geçen bahslerimizde əqidəmizdə olan ve tevhidə olan bazı iradlara cevap verdi ve iradların bir ibarətiydi bundan ki, məhsus olmayan bir varlığa necə etiqad eləmək olar. Onun yerində cavabını verdi və biri də bu idi ki, idrak ki, insan onu heç vaxt nəfi eləyə bilmir, özü də məhsus deyir. Və onda gərək bu məhsus deyirsə, bu idrakı da nəfi eləyə, amma heç kim onu nəfi eləyə bilmir. Bir irad da bu idi ki, deyirdi ki, Allahı tanımaqda etiqad cəhlin və qorxunun nəticəsində əmələ gəlir. Ona da təqribən 4 dənə cavab verdik və axırda da dedik ki, əgər Allahı tanımaqlıq cahillikdən və qorxudan əmələ gəlsəydi, onda gərək qorxaq və cahil adamlar ən mümin və ən təqvalı adamlar olaydı. Üçüncü irad ki, illiyyət qanununa eləyiblər. Üçüncü irad ki, Allah tanımaqlığın barəsində və əqidəmizin barəsində eləyiblər, illiyyət qanunudur. Əvvəllərdə, bəhsimizin əvvəllərində belə bir qanunumuz var idi. Allahın varlığın vacibəl vücudu illət və məlul qanunu ilə subut eləyirdi. Deyirdi ki, hər bir illətin məlulu olmalıdır. İllətsiz məlul vücuda gələ bilməz. Bu şübhəni demək olar ki, qərb alimləri tərəfindən atılıb, demək olar ki, və bu cürə çıxarılıb ortalığa. Deyiblər ki, əgər illiyyət qanununun külliyyəti olsa, yəni bu illiyyət qanunu ümumi bir qanundursa, onda gərək hər bir şey üçün illət nəzərdə tutaq. Fərz də budur ki, Allah Taalanın demək olar ki, hər bir şeyin birinci özündən əvvəl bir illət olsun, gərək illiyyət qanununa əsasən. Fərzimiz də budur ki, Allah Taala illətsizdir və Allah Taalanı yaradan heç bir şey yoxdur. Fərzimiz də budur. Bəs bu illiyyət qanununa əsasən, ya gərək biz Allaha bir illət qail olaq, ya da ki, illiyyət qanununu sındıraq. Deyək ki, bu illiyyət qanununun ümumiyyəti, kulliyyatı yoxdur. Bunun ikisindən birin neynəməliyik? Qəbul eləməliyik. Əgər illiyyət qanununun ümumiyyətini qəbul eləsək, gərək vacibəl vücud üçün də bir dənə illət nəzərdə tutaq. Əgər vacibəl vücud üçün bir dənə illət nəzərdə tutmasaq, onda da gərək illiyyət qanununu sındıraq və deyək ki, bu illiyyət qanunu düzgün qanun deyir. Niyə? Çünki hər yerə tətbiq olunmur və bəzi yerlərdə nə olur? O qanun sınır. Bu cürə iş bunun kimi iradlar. Bu şübhənin də necə əvvəldə 7-ci dərsdə təqribən cavabı verilmişdi. Deyilmişdi, bu şübhə ki, yaradırlar, əslində bu şübhə illiyyət qanununu düzgün təfsir eləməməyin nəticəsində çıxırdı ortalığa. Yəni, onlar belə başa düşürdülər ki, illiyyət qanununun mənası, əhatəsi, möhtəvası ibarətdir bundan ki, hər bir şeyin illətə ehtiyacı vardır. Onlar illiyyət qanununu, əsli illiyyəti belə təsəvvür edirlər ki, yəni illiyyət qanununa görə hər bir şeyin illəti var. Amma əslində düzgün təbir və düzgün təfsir o cürə deyil. Düzgün təfsir belədir ki, hər bir mümkünül vücud və ehtiyaclı olan varlıqlar illətə möhtazdırlar. Əgər bir dənə varlıq mümkünül vücud deyilsə və onun ehtiyacı bir şeyə bağlı və möhtac deyilsə,
ona illət lazım deyil. Vacib əl-vücud da özü bir dənə demək mümkünül vücud olmayan və heç nəyə bağlı olmayan bir varlıqdır. Ona görə də onun heç bir illətdən ehtiyacı yoxdur. Və illiyyət qanununun da ümumiyyəti var. Mümkünül vücud olan varlıqların nə üstündə. Və orada belə bir irad da eləyirdilər ki, məsələn, enerji və bəzi maddələr ki, vücuda gəliblər, illətsiz, məsələn, enerji illətsiz vücuda gəlib və onun dəyişiklikləri nəticəsində başqa nədir? Demək olar ki, varlıqlar da vücuda gəlib. Dəlilləri də bu idi ki, enerji də dəyişiklik olmur, həmişə sabit olur və ona görə də bunun haçansa nəyinsə tərəfindən yaradılmasına qəbul eləmək olmaz. Həmin bu sözün özünün də çoxlu iradları və işqalları var. Gələcək bəhslərdə də deyiləcək və bundan sonraki iradçılarımızda həmin iradda da yenə ona işarə olunacaq. Bundan sonraki iraddakı olunub, o da təcrübi elmlərin nailiyyətlər və nəticələrindən gətiriblər, neyniblər, çıxardıblar bunu. O və təkamül qanununa söykəniblər. Deyiblər ki, insanı və dünyanı yaradana etiqad bağlamaqlıq, bugünkü elmi təcrübələrin və elmin ələ gətirdiyi və bəzi nəticələrlə uyğun gəlmir. Məsələn, həmin dediyimiz enerji məsələsi ki, məsələn, kimyada sübut olubdur ki, enerji və maddənin miqdarı həmişə sabitdir, heç vaxt dəyişilmir. Bəs bunun əsasında heç bir varlıq yoxluqdan vücuda gəlməyibdir və heç bir mövcud tam şəkildə məhv olub aradan getməyəcək. Amma deməli, irad bu oldu ki, enerji ki, həmişə sabitdir, bəs bunun bu başdan həmişə sabit olması bunun dəlalət eləyir, əvvəlcədən elə, belə deyək də, qədim və əzəli olmasına. Çünki əgər bu sonradan yaransaydı, bu sonradan yaranma kimi bunda nəsə bəzi dəyişikliklər olardı, necə gördüyümüz bu qədər varlıqlar kimi. Amma məsələn, enerji və əsl maddə, maddənin özü həmişə sabitdir. Buna əsasən də biz deyə bilmərik bu kiminsə və nəyinsə tərəfindən yaranıb. Niyə üçün nəyinsə tərəfindən yaranıbsa, bu sabit ola bilməzdi və yaxud da belə deyək də, bu enerjidə dəyişikliklər olardı. Amma biz ki, görürük ki, həmişə bu sabitdir, deməli, heç kimin tərəfindən neynəməyibdir, yaradılmayıbdir. Və həmin bu da amma Allah tanıyanların əqidəsi budur ki, Allah Taala nədən bütün bu varlıq aləminin hamısını yoxluqdan yaradıbdır. Yoxluqdan yaradıbsa, yoxluqdan yaranan bir şeyin bunların nəzərinə görə gərək hökmən dəyişiklikləri və təkamülü olaydı, yavaş-yavaş inkişaf edirdi. Yəni, təkrarən deyirəm ki, bu ki, bunlar deyir, enerji nədir? Sabitdir. Və o cümlədən, məsələn, təbiət şünaslıqda sabit olub ki, diri mövcudatlar cansız mövcudatlardan əmələ gəlir və tədricən təkamül tapıblar, inkişaf eləyiblər və nəticədə də insanın vücuda gəlməsinə səbəb olurlar. Halbuki Allahı tanıyanlar nədir? Belə əqidədədirlər ki, Allah Taala onların hamısını ayrı-ayrı şeylərdən yaradıb, insanı da ayrı şeydən, başqa varlıqları da. Bunun da yenə dediyimiz o əvvəldəki iradına uyğunluğu yoxdur. Neçə dənə cavab veriblər bunun bu sözün müqabilində? Birincisi budur ki, maddə və enerjinin elmi və təcrübi bir qanun ünvanında bəqası, yəni həmişə qalması və onun dəyişilməməsi ancaq təcrübəyə qabiliyyəti olan varlıqdadır. Məsələn, biz bütün enerji və bütün
maddəni təcrübədən keçirdib onun dəyişilməməsini sübut eləyə bilmirik. Bəzi enerji və bəzi maddələr var ki, belə deyək də, aparat altına ya mikroskop altına laboratoriyaya girə bilir, təcrübə olunur və orada onun dəyişilməməsi, sabit qalması sübut olur. Və bu deməli bunu həmin bu əsasən bu məsələni demək olar ki bunun həmin bu əsasından ki biz ancaq bir dəstə enerjinin bəqasını və dəyişilməməsini sübut eləmişik, amma hamısını sübut eləməmişik. Bunun mənası budur ki, bəzi məsələlər var ki, fəlsəfi məsələlərdir. Heç təcrübə onun, demək olar ki, heç bir cəhətin sübut eləyə bilmir və onun özünə görə sübut olan fəlsəfi və əqli yolları vardır. Və sənin bu enerjivin bu bəqası təcrübə ilə sübut olubsa, əvvələn bunun ümumiyyəti yoxdur və bütün enerjilərin üstündə bunu tətbiq edə bilməzsən, çünki bəzi enerjilər var, heç təcrübə qabili təcrübə deyil. Bu bir. İkinci də ki, biz bilirik ki, fəlsəfi və əqli məsələlərdən danışırıq ki, sən təcrübi məsələlərlə gəlib o fəlsəfi və əqli məsələləri inkar edə bilməzsin. Ondan sonra ikinci məsələ enerjinin sabit və əbədi qalması və dəyişilməməsi bu əsas idi. O da demək olar ki, bunun həmişə sabit qalması və dəyişilməməsi onun yaradandan ehtiyacsız olmasına dəlalət eləmir. Yəni, biz bir dənə maddə tapaq, görək ki, bu 1000 ildir sabitdir. Nə enerji tapaq, görək ki, məsələn, 10.000 ildir sabitdir. Bizim əlimizdə heç bir elmi və əqli və hətta təcrübi dəlil yoxumuzdur ki, bu sabit olan enerji və maddəni kimsə nə vaxtsa yaratmayıb. Yəni, sabitlik, dəyişilməməzlik, əbədi yaşamaqlıq dəlalət eləsin bu şeyin yaradandan ehtiyatsız olmasına. Buna nə elmi dəlilimiz var, nə əqli dəlilimiz var. Heç də belə deyir ki, bir şey sabit olsun, amma onun nə deyir, yaradanı olmasın. Və heç bir demək olar ki, illətə ehtiyacı olmasın və heç bir məlulun, illətin məlulu olmasın. Buna başqa bir ibarətlə desək, maddə və enerji fərz eləsək ki, dəyişilməyəndir və sabitdir və bütün dünyanın, demək olar ki, məsələn, qalan varlıqların hamısı həmin bu sabit olan maddə və enerjidən yaranıbdır. Bu, laf nəhayət dərəcədə nə olar? İlləti faili, deməli, bu illəti maddini təşkil edə bilərlər, amma illəti failini təşkil edə bilməzlər. Və onların özü də bir dənə failə illətə nədir? Ehtiyacları vardır. Təkrar edirəm, yəni hətta biz qəbul eləsək ki, bütün varlıq aləmi hamısı enerji və maddədən yaranıb, bu həmin o illəti maddini təşkil edə bilər. Bunun materialın, biz məsələn fərz eləyək ki, taxtadan qurmuşuq, o da ağac idi, o da sabit idi. Amma bu, məsələn, stolu düzəldən bir dənə usta var ki, o materialdan istifadə edib bunu düzəldir. Bu, taxtanın olması bunun düzəldəndən, ustadan ehtiyatsız olmağına əslən nə eləmir? Dəlalət eləmir. Ondan sonra bir dənə də bu iradın qabağında dəlil gətiriblər, deyirlər ki, maddə və enerjinin miqdarının sabit olması və təzə bir varlıqların meydana gəlməsinin və onların çoxalmasının və azalmasının
nəfiyini lazım tutmayıbdır. Yəni, belə deyil ki, maddə və enerji sabitdir. Fəs, maddə və enerji sabit olduğuna görə da heç nə təzə bir şey mövcud vücuda gələ bilməz, nə heç nə arta bilməz, nə heç nə azala bilməz. Bu, əslində, nədir? Bu cürə deyil. Çünki bəzi və belə deyək ki, maddə və enerjinin miqdarının sabit olması demək olar ki, bəldə o bəzi şeylərin artılmasının və çoxalmasının nəyini nəfiyini lazım tutmayıbdır. Hökman nədir bu maddə və enerjidən yaranıb, bu nə olsun, nə arta bilməz, nə azala bilməz, bu bir məsələ. Və biz də amma görürük ki, azalanı da var, artanı da var. Bu yandan da əslində bəzi varlıqlar var, heç nədən yaranmağı ilə işimiz yoxdur. Amma onlar nə azalır, nə də artırlar. Məsələn, ruh kimi fərz eləyək, ondan sonra şuur kimi, iradə kimi ki, varlıqlar varımızdır. Bunlar artmırlar da, azalmırlar da və heç enerji və maddə qəbilindən, sinifindən də nədir? Deyirlər. Heç enerjidən, yəni asıllıqları da bunların yoxdur. İndi bu dünyanın bu hissələri maddə və enerjidən yaranıblar. Ya sabitdirlər, ya dəyişirlər, işimiz yoxdur. Amma bəzi varlıqlar, bəzi məsələlər var ki, heç maddə və enerji ilə heç də əslən də əlaqələri yoxdur. Bir dənə də axırıncı irad bu təkamül fərziyyəsinə ki, burada inkişafın nəticəsində yaranıb filan, bəs məkan belə enerji sabitdir, başqa maddələr onlardan yaranıb. O da bu dediyimiz deməli məsələlərdən əlavə hələ də indiyə qədər təkamül fərziyyəsinə hələ ki bizim elə bir kafi, kifayət dərəcədə elmi etibarımız yoxdur. Yəni belə deyək də təkamül nəzəriyyəsi hələ bugünə qədər özünə bir elmi etibar, elmi söykənəcək, elmi bir təkyəqa tapa bilməyib və bundan əlavədə çoxlu böyük dünya alimlərinin tərəfindən nə olubdur? Mərdud tanınıbdur və rədd olunubdur və hətta baxmayaraq ki, təkamül nəzəriyyəsi nə əsasən ki, insan təkamülün nəticəsində vücuda gəlib ya başqa varlıqlar bunun təkamülün nəticəsində vücuda gəlib və hətta biz gələk bu hələ indiyə qədər elmi etibar tapmamış bir təkamül nəzəriyyəsinə deyək ki, lap elmi etibar da tapıb bu. Elm də bu nəzəriyyəni müdafiə edir, subut edir, yenə də bu varlıq aləminin Allahdan və Yaradandan ehtiyatsız olmağına nə eləmir? Dəlalət eləmir. O təkamülü elətdirən yenə bir nəfər onu idarə eləməlidir. Əgər bir şey ağacı əkmiş isə, inkişaf eləyirsə, göyərirsə, böyüyürsə, ondan sonra meyvə verirsə, yarpaq açırsa, bunun mənası budur ki, təkamül qanunu elə o ağacın içərisində öz-özündən gedir, o ağacın əkməyə, əkənə, suvarana, becərənə, buna qulluq eləyənə nədir? Ağacın ehtiyacı olmasın. Hər yerdəki təkamül var orada, illət olmasın, buna heç bir əsasımız və dəlilimiz nədir? Yoxdur. Fəs təkamül nəzəriyyəsi, əvvələn təkrar edirik ki, elmi əsası yoxdur, çoxlu alimlər də onu, hətta dünyəvi alimlər və o nəzəriyyəni çıxardan alimlərin tayı olan, alimin tayı olan alimlər inkar eləyiblər onu, hələ fərz eləsə ki, hamı da qəbul eləsə və elmi dəlil də tapsa o təkamülə, yenə də onun varlıq aləminin Allahdan ehtiyatsız olmağına dəlalət eləmir. Vəssalamu əleykum və rəhmətullah və bərəkatuh.